Salam, hörmətli izləyicilər, axşamınız xeyir olsun. Eksplisiv oyuncu olarsa, bu ifadənin qiymətini tapmaq tələb olunur. Dərhal keçək həllə. Bir variant, bu burada qalsın, bir ayrı variant göstərim. Bu şəkili özüm bu cür çəkmişəm, bir variant da burada göstərim. Bu üçü buraya gətirsək, bura iki, bura 3, bura x, bura x, bura y, burada 2'nin kvadratı plus x'in kvadratı, 3'ün kvadratı plus y'in kvadratı, 5, burada zaten 12'di, 5, 12, 13, belə çıxır ki, burada o, 13, bu bir asan yol, bu getdi. Onu buradan silirəm. Yəni, cavabın 13 olduğunu bildik. Cavab 13-dür. Keçək başqa bir həlli. Buraya alfa deysəm, paralel düz xəttlər, onda burada alfa olur. Tangens alfamı hər kisi üçün təyin edəyərim. 2 bölə alfa, ona üçün də tətbiq edəyərim. 2 bölə x. Bura üçün də qarşıdakı fəqiqətin, içi fəqiqətin nisbəti. Çarpaz bunaram. 3 ilə 2-nin əkubu 6-dır. 6 qay yazaram. Onda x olar 2k. 3-2 yabıram deyil. İngilikdə bərabər 3k. Bu x-in gətirib burada yerinə boyu toplayaram. 2k plus 3k bərabər 12, 5k 12k bərabərdir. 2 verdim 4. Onda x olar. 2 bırak 2 onda 4 beraber 4 onda 8 y beraber 3 bırak 2 onda 4 7 onda 2 x 4 onda 8 y 7 onda 2 onda bildik onda slash başqa cür gətirib. Burada yerinə qoyur, tapa bilərik. Kök altda 2-nin kvadratı plus x-in kvadratı bərabərdir. Kök altda 4, x-imiz budur. Kök altda 4, 4, 8, yəni 48, 48-ə baraq. 4 yazar, 6 yazar, 8, 2 yazar, 3 yazar, 14. 2304, 24 kitabıdırıq. Keçək buna 3-ün kvadratı, 100 deyil kvadrat, bərabər kök altı 9, y-ə tapmışam, 7-2-nin kvadratı, 72-ni 72 yapırsaq, 4-4, 50, 4-8-1. 3-9 gələrik. 84. Bu ədədini kök alacaqdan, axıca belə götürüb alacaq. 58
olmaz. 7, 7 kvadratı 49, 11, 84, 12 yapardık. Buraya yazdık. Buraya 8 yazarım, 4 yazar, 6 yaptı, 8 yazar, 3 yaptı. Ve ne kadar 7 oldu, 8. Burada oldu, 7, 10'da 8. 5 tamamda 2, 7 tamamda 8, topladık 13. Asan yoldan da 13 almıştık, bu yolunu da 13 aldık, istesek töreneyle de alırız. Bence bəs eləyər.